Mayın 11-də ümummilli lider Heydər Əliyevin anadan olmasının 95-ci il dönümünə həsr olunan turnirin mətbuat konfransı keçirilib. Türkiyə, Rusiya, Belarus, Ukrayna və Gürcüstan kickboksing federasiyalarının nümayəndələri turnirin təşkilatçılarına minnətdarlıqlarını bildirərək qeyd ediblər ki, bu yarışın keçirilməsi dostluq əlaqələrinin genişləndirilməsi üçün mühüm əhəmiyyət kəsb edir. Qonaqlara Azərbaycan mədəniyyətini özündə əks etdirən xalçalar hədiyyə olunub. Mayın 12-si səhər saatlarında turnirin təşkilatçıları və idmançılar ümummilli lider Heydər Əliyevin Naxçıvan şəhərinin mərkəzində ucalan abidəsini ziyarət edib, abidənin önünə gül dəstələri qoyub ulu öndərin xatirəsinə ehtiramlarını ifadə ediblər. Sonra iştirakçılar Heydər Əliyev muzeyi ilə tanış olublar. Muzeyin direktoru bildirib ki, dahi rəhbərin xatirəsinə yaradılmış muzeydə onun dövlətçiliyi irsi, tariximizin müxtəlif dövrlərindəki fəaliyyətini əks etdirən eksponatlar nümayiş olunur. Muzeyin ekspozisiyası ilə tanışlıq qonaqlarda xoş təəssürat yaradıb. Sonra qonaqlar Duzdağ Fizioterapiya Mərkəzi ilə tanış olublar. Burada bildirilib ki, təbii duz mağaralarında yerləşən mərkəzdə nəfəs yolu xəstəliklərinin müalicəsi həyata keçirilir. Bu unikal məkana dünyanın müxtəlif ölkələrindən müraciət edənlərin sayı hər il çoxalır. Günün ikinci yarısında isə peşəkar kickboksingçilər arasında beynəlxalq turnirə start verilib. Yarış İlham Əliyevlə Naxçıvan Olimpiya İdman Kompleksində baş tutub. Turnirin açılış mərasimində Naxçıvan Muxtar Respublikasının Gənclər və İdman Naziri, Muxtar Respublika Kickboksing Federasiyasının sədri Azad Cabbarov, Azərbaycan Kickboksing Federasiyasının prezidenti Adil Əliyev, Azərbaycan Respublikası Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov turnirlə bağlı fikirlərini bölüşüblər. Qeyd olunub ki, əsası ümummilli lider tərəfindən qoyulan dövlət idman siyasəti bugün ölkə başçısı cənab İlham Əliyev tərəfindən uğurla davam və inkişaf etdirilir. Azərbaycanın bütün bölgələrində olduğu kimi Naxçıvan Muxtar Respublikasında da idmana yüksək qayğı və diqqət göstərilir. Bu sahədə kütləvilik təmin olunur. Bildirilib ki, burada yaradılan infrastruktur Naxçıvanın ölkə və beynəlxalq turnirlərə uğurla ev sahibliyi etməsinə şərait yaradır. Dövlət himnimiz səsləndirildikdən sonra döyüşlərə start verilib. Beynəlxalq turnirdə ölkəmiz də daxil olmaqla ümumilikdə 28 idmançı iştirak edib. Tamaşaçılar öncə yerli idmançıların iştirakı ilə keçirilən reyting xarakterli döyüşləri izləyiblər. 54 kilogram çəki dərəcəsində Azərbaycan Daxili İşlər Nazirliyi İdman Cəmiyyətinin təmsilçisi Anar Məmmədov Çingiz Əhməzadə ilə görüşdən qalib ayrılıb. 63,5 kilogram çəki dərəcəsində Qızıl Əlcək İdman Klubundan Ruslan Əliyev ringi qalib kimi tərk edib. 67 kilogram çəki dərəcəsində isə Naxçıvan İdman Klubunun üzvü Arzuman Qədimovla Azərbaycan Daxili İşlər Nazirliyi İdman Cəmiyyətinin təmsilçisi Ruslan Musayevin döyüşü də maraqlı keçib. Şərur Uşaq Gənclər İdman Məktəbinin yetirməsi olan Ruslan Musayev təcrübəli rəqibinin müqavimətini qıra bilməyib. Növbəti görüşdə Muxtar Respublikanın 71 kilogram çəki dərəcəsindəki təmsilçisi Etibar Qəribov Royal İdman Klubundan Nicat Vəliyevlə üz-üzə gəlib. İlk iki raundda rəqibinə çətin anlar yaşadan təmsilçimiz üçüncü raundda bir qədər zəif çıxış edib. Yekun nəticədə isə hakimlər qələbəni Nicat Vəliyevə veriblər. Digər təmsilçimiz 86 kilogram çəki dərəcəsində mübarizə aparan İlkin Əliyev də ringin bəxtsiz tərəfi olub. Şindi idman klubundan Etibar Qəribovla görüşən idmançı məğlubiyyətlə üzləşib. Bu tədbirimiz Naxçıvan Muxtar Respublikasının paytaxtında, Naxçıvan şəhərində keçirilməsi çox böyük önəm daşıyır və Azərbaycana gələn qonaqlarımızın hamısına həm Azərbaycanımızı, həm Naxçıvanımızı, həm ulu öndərimizin xatirəsini, ulu öndərimizin barəsində xarici qonaqların bilməsi üçün biz bu yarışı təşkil etmişik. İnşallah növbəti yarışlarımız da yəqin ki, biz planlaşdıracağıq ki, daxili çempionatlar yox. Əvvəllər bilirsiniz ki, biz Naxçıvanda biz Kickbox Federasiyasının yerli idmançılarından ibarət peşəkar turnirini yarışını keçirirdik. Bu dəfə beynəlxalq turnir oldu. İdmançılarımız çox yüksək səviyyədə hazırlıq təlim məşq toplantıları keçiblər və gördüyünüz kimi də çox maraqlı döyüşlər gedir və azarkeşləri də həvəslə yarışımızı izləyirlər. Yarışımızın yenə deyirəm keçirilməsində bizə dəstək olan insanların hər birinə mən öz minnətdarlığımı təşəkkürümü bildirirəm.
əziyyət çəkmişəm. Məlimim Elşən mənim də çox üstündə əziyyəti var. Çox uşaq olsun. Şükür Allah, qalib gəldim. Əziyyətim yerdə qalmadı. Açılış mərasiminin bədii hissəsində Bakı şəhərindən dəvət olunmuş müğənni Elton Hüseynəliyevin ifaları tamaşaçılar tərəfindən alqışlarla qarşılanıb. Daha sonra beynəlxalq turnirin görüşlərinə start verilib. Azərbaycanı təmsil edən 8 idmançıdan 7-si ringin sevinən tərəfi olub. Gərgin keçən döyüşlərin nəticəsində 63.5 kg çəki dərəcəsində Azərbaycan Daxili İşlər Nazirliyi İdman Cəmiyyətini təmsil edən Zührab Əzimov türkiyəli Ali Devetçiyə, 65 kg çəki dərəcəsində Neftçi İdman Klubunun yetirməsi Turan Qafarov, Belaruslu Andrey Çiliçuka, 71 kg çəki dərəcəsində Samux İdman Klubunun yetirməsi Elxan Əliyev, Rusiyalı Artyom İsmailova, 86 kg çəki dərəcəsində Naxçıvan İdman Klubunun yetirməsi Orxan Məlikov, Ukraynalı Aleksey Verşininə, 91 kg çəki dərəcəsində Quba İdman Klubunun yetirməsi Asəf Aslanov, Belaruslu German Vandenvinə, 100 kg-dan yuxarı çəki dərəcəsində isə ProRing İdman Klubunun yetirməsi Fuad Həşimi, Ukrayna təmsilçisi Maksim Hreitsara qalib gəlib. Qədim Naxçıvan torpağında döyüşdüm və mənim üçün fəxirdir. Və mən də Türk idmançısına döyüşdüm və qalib gəldim, yəni Azərbaycan adıdır. Əlbəttə ki, izləyicilərə çox təşəkkürümü bildirəm ki, çox güclü bir dəstək verdilər, motivasiya oldu mənim üçün və çox şükür qələbə qazandım. Burada olduğumuz üçün çox mutluyuz. Azərbaycan bizim kəndi yurdumuz, hamd olsun. Dünyanın ən böyük döyüşçüləri, ən böyük idmançıları burada, sporcuları. Onlarla birlikdə maç yaptığımız üçün mutluyuz. Biz de sizi Türkiye'ye bekleriz. Orada sizin yurdunuz zaten. Güzel maçtı. Azerbaycanlı idmancı biraz daha iyi dövüştü. Başardı. İyi olan kazandı. Fark etmez. Yine Türkler kazandı. Bu müsabakayı düzenleyen işte büyük insanlara teşekkür ederim. Burada olmak güzel bir onur. İyi maçtı. Ortadaydı. Azərbaycan da bizim dövlətimiz olduğu üçün onlara gitti. İki dövlət, bir millət. 19 yaşım var. İlk dəfədir ki, peşəkar bir turnirdə mübarizə apardım. Bu vaxtədək yeniyetmələrin Avropa və Dünya birinciliklərində iştirak etmişəm. Təşkilatçılıq yüksək səviyyədədir. Biz çox yaxşı qarşılandıq, səmimi münasibət gördük. Bunun üçün hər kəsə minnətdaram. Şəhəriniz də çox gözəldir. Havası xoşagəlimdir, küçələri təmizdir. Avropanın bir çox böyük şəhərlərində belə bu təmizliyi tapmaq olmur. Чистые улицы, не везде в городах Европы больших найдёшь такой чистоты. Yarış çox yaxşı keçir. Yüksək şəkildə yaxşıdır, hər şey əladır. İdmançılarımız da çox qəşəng hazırlaşıblar bu yarışa. Allahın izni ilə mən də bu döyüşdə, peşəkar döyüşdə 3-cü döyüşüm idi. Döyüşdə nokautla qələbə qazandım. Ümumiyyətlə, turnir çox xoşuma gəldi. Ölkənizi, şəhərinizi bəyəndim. İnsanlar qonaqpərvərdilər. Rəqibimə gəlincə, güclü bir idmançıdır. Yaxşı döyüş keçdi, ona uğurlar arzu edirəm. Turnir çox yaxşıdır, döyüş maraqlı keçdi, lakin bir qədər zəif çıxış elədim. Qələbə əldən getdi. Rəqibimə layiqli mübarizə apardığı üçün təşəkkürümü bildirirəm. Hər şey gözəldir, minnətdaram. Şəhərinizə gəlincə, gözəl bir məkandır. Hər tərəf dağlarla əhatə olunub, yaşıllıq diqqət çəkicidir. Turnirin super döyüşlərində 75 kg çəki dərəcəsində Azərbaycan Daxili İşlər Nazirliyinin idman cəmiyyətini təmsil edən Ramal Aslanov Türkiyə təmsilçisi Mukremin Gülərlə qarşılaşıb. Titullu idmançımız ayağından aldığı zədəyə görə görüşü yarımçıq dayandırmalı olub. Türkiyə idmançısı döyüşün qalibi adına layiq görülüb. Yüz kilogram çəki dərəcəsində isə Arion İdman Klubunun təmsilçisi Bəhram Rəcəbzadə, Gürcüstan təmsilçisi Kviçek Kakoşvili üzərində qələbə qazanıb. Qaliblərə təşkilatçılar tərəfindən kubok və diplomlar təqdim olunub. Hər bir keçirilən tədbir önəmlidir, yəni vacibdir. O idman növündə kütləviliyin artmasında böyük əhəmiyyət kəsb edir o baxımdan. Siz bilirsiniz ki, artıq
ənənəvi olaraq neçə ildir ki, həm kickboxing üzrə və digər idman növləri üzrə beynəlxalq yarışlar Naxçıvanda təşkil olunur, keçirilir. Mən deyərdim ki, beynəlxalq tələblər səviyyəsində keçirilir və belə tədbirlərin daha çox keçirilməsi Naxçıvanda bu idman növünün işləviliyinin artmasına və bu idman növündən beynəlxalq yarışlarda ölkəni təmsil edə biləcək idmançıların yetişməsinə səbəb olacaq. Gün ərzində çox gözəl vaxt keçirdik. Heydər Əliyev muzeyində və yeraltı duz mədənində olduq. Şəhər çox gözəl və təmizdir. Ətrafa baxdıqda göz önündə sanki rəngarəng peyzaj canlanır. Turnir isə çox yaxşı keçdi. Burada insanların idmanla nəfəs alması əla duyğudur. Azərbaycan xalqına da təşəkkür edirəm. Çox müsafirpərvərlər. Güzel qarşıladılar. Naxçıvanı da çox bəyəndim. Benim işim, benim mesleğim bu spor. Antrenörüm Cevahir Denen'le birlikte hazırlandık bu maça. Gerçekten zorlu günler geçti ve hakkımızın, emeğimizin karşılığını aldık. Teşekkür ediyorum. Biz bu yarışa kickboksun milli komandasıyla, 13 neferle, 13 idmançımızla katıldık. Çok neticelerimiz göz kabağındadır. Öz tələbələrimlə de, yani Daxili İşlər Nazirliyi İdman Cəmiyyətindən 4 idmançımız çıxış edir. Hamısına uğurlar arzulayıram. Yaxşı döyüşlər oldu. Udan da uduzan idmançılarımızı da təbrik edirəm. Emil Səmədov, Ramin Salahzadə, İlham Vəliyev, Ramin Heydərov, Cavid Əliyev, Rəşad Hüseynov xəbərlər.